O deyib ki, rəsmi Tehran İranlı balıqçıların hədəfə alınmasından dərhal sonra Türkmənistan rəsmiləri ilə əlaqə saxlayaraq onlardan izahat istənilib. Bu təəssüfləndirici xəbərin yayılmasından sonra İran Xarici İşlər Nazirliyi və ölkəmizin Aşqabaddakı səfirliyi Türkmənistan rəsmiləri ilə əlaqə saxlayaraq onlara rəsmi etiraz notası verib. Hadisənin səbəbi barədə izahat vermələrini tələb ediblər. Biz Türkmənistan dəniz qüvvələrinin düşünülməmiş addım ataraq İranlı balıqçıların qayığına atəş açmasına kəskin etiraz bildiririk. Hesab edirik ki, balıqçılarımız hətta əgər Türkmənistan dəniz sərhədlərinə yaxınlaşmış olsalar belə, onlar beynəlxalq qanunlara uyğun olaraq davranmalı, balıqçılarımızı öz su sərhədlərindən uzaqlaşdırmalı idilər. Elə buna görə də biz Türkmənistan rəsmilərinin baş vermiş olayla bağlı rəsmi və təcili izahat verməsini gözləyirik. Xatırladaq ki, İsfəndin 30-u axşam saatlarında balıq tutarkən Türkmənistan sərhəd sularını bilmədən pozan 4 İranlı balıqçı bu ölkənin dəniz sərhədçilərinin odlu silahdan açdığı atəşə məruz qalıb. Nəticədə 2 balıqçı yerindəcə həlak olub, ikisi yaralanıb.